Qubadlı sakinləri ekrana yaxın əyləşin. Əməkdaşımız Vüsal Qurbanov işğaldan azad edilən Qubadlıdan geniş süjet hazırlayıb. Xalq qəhrəmanı Həcər xanımın məzarını da ziyarət edən Vüsal bu dəfə Qubadlının əfsanəvi gözəlliyindən danışır. Qubadlıya səfər etmək, oradan reпортаj hazırlamağın verdiyi qürur qədər məsuliyyəti də ağır idi. Xalq qəhrəmanları Qaçaq Nəbi və Həcər xanımın yurdu. Qədimlərdən dövrümüzə qədər igidlər obası olan Qubadlının gözəlliyi yol boyu baxdıqca göz oxşuyurdu. İlk olaraq Nəbinin, Həcərin doğulduğu kəndləri ziyarət etmək istədim. İgidlər, ərənlər diyarı, Qaçaq Nəbinin məskəni Qubadlıdadır. Adına dastanlar yazılan Qaçaq Nəbi Qubadlı'nın hazırda olduğumuz kəndində, Aşağı Mollu da anadan olur. Ailədəki çətinliklər səbəbiylə Nəbin atası alı kişi oğlunu kəti yaşayan digər varlı bir ailəyə muzdur verir. Mülkədarın zülmlərinə Qaçaq Nəbi dözmür və qaçaq düşür. İllərlə adı dillərdə dastan olan boz atın belində zülmkarlara qarşı mübarizə aparır. Nədinin doğulub böyüdüyü, igidliyinə pay qatan suyundan içdiyi, Fəcəri aşiq olduğu və dastanə dönən bu sevginin aloğlandığı Aşağı Mollu kəndini gəzdik. Burada nisbətən salamat qalan az sayda ev görmək olar. Bu evlər sanki qəddanlıqdan qaçaq bir küncə sığınıb qalmışdı. Hazırda Qubadlının Yuxarı Mollu kəndindeyim. Qaçaq əlbənin özü qədər qorxmaz igit həyat yollaşı Həcər xanım Qubadlının Yuxarımöllü kəndində dünyaya göz açır. İki gəncin bir-birinə qovuşmasına çox maneələr olub. Onlardan ən əsaslarından biri isə ailələr arasındakı maddi durum fərqi idi. Nəbinin atası Ali kişi dünyasını dəyişəndən sonra Nəbi ilə Həcər ailə qururlar. Bir neçə dəfə Nəbinin elə keçirmək üçün çar hökuməti Həcəri qazamata salıb, lakin onların istəyi baş tutmur. Məs bundan sonra Həcər Nəbinin dəstəsinə qoşularaq qaçaqçılığa başlayır. Baxtsızlığa dözməyən Həcər xanım qaçaq Nəbinin dəstəsinə qoşulduqdan sonra elə Nəbinin ən yaxın silahdaşı olur. Biz çətinliklə də olsa Aşağı Mollu kəndinin məzarlığına gəlib çıxdıq və burada xalq qəhrəmanı Həcər xanımın məzarını tapdıq. Bu məzar 80-ci illərdə bərpə olunsa da, işğal zamanı yenə baxımsız qalıb və ermənilər tərəfindən dağıdılıb. Mənim bu günümdə yalan sən hə nə buyur, mənim bu günümdə yalan sən hə nə buyur. Bu gün də Qubadlı igidləri, qəhrəmanları ilə anılır. 1-ci Qarabağ müharibəsində iz qoymuş bəhləvan komandir Əliyar Əliyev, həmçinin Kərim Mirzayev, 2-ci Qarabağ müharibəsində doğma yurdu Qubadlı uğrunda şəhid olan Şükür Həmidov, Əliyar Əliyevin ən yaxın sirdaşlarından olan General Mais Bərhudarov və onlarla igid yeni tariximizin milli qəhrəmanlarıdır. 1993-cü il avqustun 31-də ağır döyüşlərin sonunda bir şəhər və 93 kənd daxil olmaqla Qubadlı rayonu Ermənlər tərəfindən işğal edildi. 30 minlərdən artıq dinç sakin yurdundan, yuvasından el obrasından didərgin düşdü. 27 il düşmən işğalında olan rayonun təbii sərvətləri talandı, istismar olundu. Tikiləri, kəndləri dağıdıldı. 2020-ci il oktyobrun 25-də Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Rəşadatlı Azərbaycan ordusu Qubadlıda yenidən üçrəngli bayrağımızı dalğalandırdı. Yüksəklikdən seyr etdikcə nağıllar aləmini xatırladırdı Qubadlı. Baxdıqca baxmaq, gördükcə görmək istəyirdi insan. Meşarərin <Sessizlik> zərin sularım dadı, qəlbin qaltar kimi quçur bu bağ. Bayronun adı Sasanilər dövrünə dayanır. Ərazidə aparılan qazıntılar zamanı 438-531-ci illərdə yaşamış Sasani şahı 1-ci Qubadın adına zərb edilən gümüş sikkələr tapılıb. Güman olunur ki, Qubadlı məs 1-ci Qubadın adı ilə əlaqədar Qubadlı adlanıb. Lakin digər mənbələrdə bu ərazilərdə insanların daha qədimdən yaşadığı müəyyənləşir. Başarıq kəndi yaxınlığında Alban məbədi, Boynakər dəmircilər və Gülcülü kəndindəki türbələr, Dondarlı məscidi, qəbirüstü qoç heykəlləri, Məmərkənd məscidi yurdum qədimliyindən danışır. Qubadlı rayonu 1933-cü ildə təsis edilib. Ərazisi 82 kvadrat kilometr olan rayon 2 dəfə 1937 və 63-cü illərdə Zəngədənla birləşdirilib, lakin çox keçmədən yenidən ayrıca rayon statusu alıb. Qubadının 13200 hektar sahəsi meşəlikdir. Buradakı flora və faunanı qorumaq üçün 1969-cu ildə yasaxlıq yaradılıb. Addım-addım gezdikçe, gözəl yurdun azadlığı uğrunda canından keçən igidlərimizin ruhu da sanki mənimlə birgə dolaşırdı bu addını. Ömrün zillətini illər alıbdı. Mahir oğru kimi bir bil çalıbdı. Təkçə sən verdiyin Vüqar qalıbdı. Huzuruna başı uca gəlmişəm. Qubadlının azadlığı uğrunda canından keçər şəhidlərimizin, bu torpaqlarda döyüşən igidlərimizin və qazilərimizin sayəsində biz 27 ildən sonra Qubadlıya başı uca məğrur qayıda bilmişik. Rayon mərkəzindən keçən adı dillər əzdəri olan Heyrətanız Bərquşat çayı Qubadlıya məxsusi gözəllik verir. Buz bulaqlardan mənbəyini götürən Bərquşaq və Əkäri çayları Qubadlıya xüsusi gözəllik verməklə yanaşı, burada kənd təsərrüfatının inkişafında da mühüm rol oynayır. Buz bulaqlar, şلالələr, qara gözlü əlillər, xinalı kəçiklər Qubadlını təbiətin bəxş etdiyi bir inciyə çevirir. Məkala! Qızıl balıqların ölməz yaxağı bəryuşaç çayını göstərir. Həmə çoxların torpağa aparıb panrı nəbinin izləri var quladoda. Həkeri çay sahilində yerləşən Qubadın ən böyük kəndlərindən xanlığa yola düşdük. Təbiət gəl-gəl deyir. Allahın bəxş etdiyi havanı, suyu, dağları, çayları apara bilməz də mənfur düşmən. Həcəri çayının sahilində Qubadlının ən böyük kəndlərindən olan Xanlıqdadır. Xanlıq sözünün mənası xana məxsus mük deməkdir. Əvvəllər Xanlıq Qaraqaxanı Tənahəli xanın oğlu Mehrləli bəyin malikanasının adı olub. Sonradan bu ərazidə salınan kənd də eyni adı daşıyır. 27 il düşmən işğalında qalan sahibini, övladlarını gözləyən Qubadlının kədəri səssizliyindən sezilirdi. İllərlə dərd çəkən insana bənzətdim bu diyarı. Uca dağların başındakı qar saçlarını ağ salmışdı. Dubtur bərquşad və həkəri isə sanki Qubadlının gözyaşıdır. Hava qaraldığı üçün Qubadlıda çəkilişlərimizi yekunlaşdırırıq. Bu gün Erməni vəhşiliyinin səbəb olduğu xarbalıqları görmək insanın gəlbində hüzn yaradır. Amma bu torpaqlarda olmaq ondan da böyük sevinç bəxş edir. İndi Qubadlıda yeni dövər başlayır. Bacasından tüstü çıxan, nənələrin həyətdə gündə salıb yuxuyaaydığı evlərdə qonaq olacağımız günlər də uzaqda deyil. havasına, torpağına, suyuna canım qurban Azərbaycan. Vüsal qurbanım. Əjdəri İbrahimov ATƏD-ə xəbər üçün xüsusi olaraq Qubadlıdan.